Azərbaycanlı aikidoçular dünya yığmasının heyətinə daxil olublar. İdmançılarımız bu uğura Amerikanın Birmingham şəhərində keçirilən dünya oyunlarında imza atıblar. Yarışda ülkemiz Azərbaycan IKI Aikido Klublar İctimai Birliyinin üzvləri Fəxri Qafarlı və Çingiz Məmmədov ilə təmsil olunub. Hər iki idmançımız turnirə Beynəlxalq Aikido Federasiyasının dəvəti ilə qatılıblar. Qeyd edək ki, Fəxri Qafarlı və Çingiz Məmmədov 3-cü dan qara kəmər sahibidir. Parlaq çıxış edən həmyerlilərimiz 32 idmançıdan ibarət olan Aikido üzrə dünya yığmasının heyətinə daxil olmağı bacarıblar. Əlavə edək ki, bugünə qədər aikidoçularımız rəsmi olaraq belə geniş miqyaslı beynəlxalq idman tədbirində çıxış etməyiblər. Odur ki, bu, Azərbaycan aikidoçularının iştirak etdikləri ilk beynəlxalq turnir kimi tarixə düşüb. Maraq üçün qeyd edək ki, yarışda 100 ölkədən 3600-dən çox atlet mübarizə aparır.